Hacı Bala müəllimin dönən qəbulunda oldu. Oradan göstəriş verdi ki, həmin şirkətin işçisinə deyir və yaxud da çıxın. Bunlar texnikanı sürdürdülər bizim üstümüzdə, bizim ünvanımıza darmadağın elədilər. Baxın, xayiş edirik. Baxın, görün, belə bu şirkət kimi arxayındır, hansı qanuna uyğun hərəkət edir, bilmirik. Yəqin bunun arxasına duran adam çox qüvvəli adamdır. Yəqin prezidentin bundan xəbəri yoxdur. Mən xahiş edirəm ki, bu ictimailəşsin, görək. Mənim burada dünyaya gələn, ümumi liderin doğum günündə dünyaya gələn, cənab prezidentimizin anasının adını daşıyan Zərifə xanım bu ünvanda doğulub, 3 yaşı tamam olacaq, bizi qoydular evsiz, eşiksiz. Xahiş edirəm bu barədə aidiyyəti orqanlar maraqlansın, görək ki, bu Yasamal M şirkəti kimə aiddir, kimə görə bu hərəkətləri edir.